Bu gün Amalya Pənahovanın ölümündən 1 il ötür. Qeyd edim ki, aktrisa 73 yaşında xərçəng xəstəliyindən vəfat edib. Aktrisa özünü həmçinin bacarıqlı rejissor kimi də sınayıb. 43 illik sənət fəaliyyətində 12 teatr və televiziya tamaşasına quruluş verib ki, onların çoxu lentə alınıb. Hazırda onlar televiziyanın qızıl fondunda saxlanılır. Yoxsa rəhmətli olan onu yetimxanaya göndərən kimi mənim də balalarımı ora göndərmək istəyirsən? Amalya Pənahova 1945-ci ildə Gəncə şəhərində anadan olub. 1966-cı ildə Azərbaycan Dövlət Teatr İnstitutunun dram və kino aktyorluğu ixtisasını bitirib. 1964-cü ildən ömrünün sonuna dək teatr və kino sahəsində 500-dən artıq obraz yaradıb. Onlardan Tomriz, Natəvan, Medeya, Burla Xatun, Məhsəti, Larisa, Ofeliya, Liza kimi rolları qeyd etmək olar. Kim onu Qərib Cinlər Diyarında filmindəki rolu ilə xatırlayır? Səbbəlinə göndərəcəyəm səni. Başqa biri isə Babək filmindəki Zərnisər rolu ilə. Başımızın üstündən bu qaranlığı qovacaq, xalqı, yurdumuzu azad edəcək. Əbədiyyətə pənah aparan böyük sənətkar, ruhun şad olsun.